Məssət ətirlər haqqında danışmaq istəyirəm. Ətərimiz bütün ətirdir. Gördüyünüz kimi özüm bitirmişəm birini, yenidən almışam. Bunlar isə sırf yağlarıdır. Yağların tərkibində parfümsü olmadığı üçün paltara vurulmur. Bu şirin ətirdir, bu isə orta qoxuludur. Orta qoxulu bir ətirdir, şirin ətirdir. Renata Moms şirin ətirdir. Bunlar isə turşdur. Bu isə sırf portağal qoxusudur, yəni meyvə qoxusudur. Fortuna çox sərin ətirdir, əsər nətirləri sevənlər üçündür. Bu isə mandalin meyvə, yəni ki, limonu bir iisi var. Bunlar isə dəniz qoxuludur. Həmçinin 30 millisi də var. Bu da orta qoxuludur. Yəni bəzi xanımlar sizə deyir, orta qoxulsun, nə ağır olsun, nə yüngül olsun. Bu ondur. Bu isə e, Inishqdol, həqiqətən də çox sevirəm. Baxın, şey, Rexona oları da var bu dəsənin. Bunun qara rəngi də var kişilər üçün olan, yəni. Bu da çox gözəl bir ətri var. Şirin itir, ə, ətir axtarırsınızsa, baxın bu şirin ətrdir. Yudaşkəndə şirindir. Bu da şirin ətrdir. Bunlar isə qızıl gülüdür. Rexona oları var, duş gel də var həmçinin onun. Bunu da çox sevirəm həm çox gözəl bir qoxusu var. Bu da bu da şirin ətirdir. Bu sərin ətirdir. Yəni ki nə şirində nə sərində. Şinat zaten bizim məşhur ətirlərimizdən biridir. Çox gözəldir. Həmçində əsəbləri sakitləşdirir. Bu ətri çox sevirəm. Yəni həqiqətən də çox gözəl bir ətirdir. Turş ətilərdir. Yəni turş ətir sevsən, tur ağ gülün iyisini verir joleimiz. Marshmallow isə bizim necə deyim Nə çox şirindi, nə də çox turşdur. Sərin ətir istəyənlərə baxın, bu sərin ətirdir. Yəni nə şirin deyir, nə sərin deyir. SLR çox gözəl bir ətirdir. Xüsusilə Faberlik şirkəti üçün yaradılıb. Ə, çox gözəldir. Sərin bir ətri var, həmçinin isə belə bir ə, zəri var, simli. Görünüşünə baxın, necə gözəldir həqiqətən də. Bu da çox gözəldir. Orta qoxudur bu da, nə şirində, nə səri. Şey. Bu isə tünddür. Bunlar ə, amma nə tünddür, nə şirində. Mən deyərdim ki, gənc qızların ən çox sevdiyi ətirlər bunlardır. Həmçinin bunun Reksonası da var. Gənc qızların ən çox sevimlisi birdə budur, orta qoxuludur. Tam şirin ətir dedikdə bizim murmumuz kokos üsünü verir. Çox gözəldir, görünüşü də çox qəşəngindir. Həmçinin 30 millisi var, 15 millisi var, reksonası da var. Bunun həm kişi üçün, həm qadın üçün olanı var. İkisi də çox gözəldir, orta qoxudur. Bu isə ağ güllərin hm isini verir. Çox gözəldir. Tünd qoxudur. Yəni tünd qoxu sevənlər üçün budur. Şirin meyvə qoxusudur. Bu da ə, orman meyvələrinin qoxusunu verir. Bu anti kafe, əminlərci, Bonte kafenin məntaniyanları bilir, aşiqiyam. Həqiqətən də çox gözəldir. Şirin qoxulardır hər biri nədən çox ağır qoxulardır. Armoniyalarımız, armoniyaların hər birini çox sevirəm, özəlliklən bergamotu. Həqiqətən bergamot bizdən ümumiyyətlə özəlliklən bergamot istəyənlər olur. Yəni o zaman bu ətri verə bilərsiniz. Sırf bergamot ətirlidir.